Dağlıq Qarabağın gözəl yerlərini bir gün gəzməyə arzusundayım. Ümid edirəm ki, Azərbaycana növbəti səfərimdə o torpaqlarınızı da Dağlıq Qarabağda gəzmək imkanım olacaq. Bu fikirləri Azərtacın Danimarkaya ezam edilmiş əməkdaşlarına müsahibəsində Kopenhagenin Glostrup Hospitalının professoru xanım Rigmor Jensen bildirib. Beynəlxalq Nevrologiya Konferansında iştirak etmək üçün Bakıya səfər etdiyini deyən professor Azərbaycan tibbində çox istedadlı, elmli gəncliyin olduğunu bildirdi. Biz Bakıda nevrologiya üzrə beynəlxalq tədbirdə çox maraqlı müzakirələr etdik. Gənc Azərbaycanlı həkimlər məndə çox xoş təəssüratlar oyatdı. Azərbaycan tibbi gələcəkdə daha da inkişaf edəcək. Bunun üçün çox savadlı kadrlar yetişir. Xanım Rigmor Jensen səfər zamanı Azərbaycanın paytaxtının ona çox xoş təsir bağışladığını dedi. Uca binaları, gözəl infrastrukturu ilə göz oxşayan Bakının alov güllələrinin şəhərə başqa bir yaraşıq verdiyini qeyd edən alim Azərbaycanın bölgələrini də gəzdiyini dedi. Qədim Şəkinin, Qubanın Xınalıqda qədim tarixi və mədəni abidələrini, əfsanəvi və dini məbədlərini ziyarət etdiyini bildirdi. O, hətta qədim Xınalıqda çəkdiyi və çox sevdiyi fotonu Glostrup Hospitalındakı iş otağının divarını bəzədiyini dedi. Səfər zamanı bir Azərbaycan toyunda iştirak etdiyini qeyd edən xanım Rigmor Jensen bizim milli adət-ənənələrimizi çox bəyəndiyini dedi. Azərbaycan toyundakı pozitivlik, milli rəqslər məni heyran etdi. Bu, həyatımda gördüyüm ən gözəl toy idi. Sizin çox gözəl adət-ənənələriniz var. Milli yeməklərinizin şahı sayılan plovun məclisə ənənəvi gəlişi məndə çox qəribə bir his oyatdı. Belə bir adəti dünyanın heç yerində görməmişəm. Danimarkalı xanım Azərbaycanın reallıqlarından da xəbərdar olduğunu diqqətə çatdırdı. Azərbaycanlı həmkarları vasitəsilə Dağlıq Qarabağ problemi barədə həqiqətləri öyrəndiyini deyən Rigmor Jensen, Azərbaycanın öz torpaqlarının sülh yolu ilə azad edilməsi niyyətində olduğunu və tezliklə bu problemin həll ediləcəyinə ümid var olduğunu dedi. Sevinç İskəndərova, Aygün Həsənova, Elşən Şahbalayev, Nail Babayev, Azərtac, Kopenhagen.